Podiumun özel gözel dəbli xanımları. Bugün sizlərə bir-birindən gözəl olan dəstlərimizdən gəlmişəm və keçid almaq istəyirəm. Stentimizin ilk gözəl belə üçlü dəstinə xanımlar. Çox gözəl bir modeldir. Bildiyimiz kimi xanımlar leopard bu ilin dəbidir və bizim butikimizdə də çox geyimlərdə leopard öz yerini alıb. Və sizə keçid alın, belə təqdim edin. Baxın xanımlar. İç hissəsinin belə bir köynəyi var. Həmçinin qeyd edeyim ki, xanımlar, üçlü dəstlərimizi ayrı-ayrı dəstləşdirib də geyinə bilərsiniz. Çox gözəl bir modeldir. Üst hissəsində isə belə bir pencəyi var. Boyun hissəsi, baxın, bu formadadır və boyun hissəsində belə bir detalı var sizlərə göstərim. Qollarını sizlərə göstərmək istəyirəm. Xanımlar, düymə ilə belə bir büzmə modeldir. Çox gözəldir. Və ətəyini sizlərə təqdim etmək istəyirəm. İpək atlasdır, balıq modeldir. Çox gözəl, zərif bir ətəkdir. Qeyd edeyim ki, xanımlar, göstərəcəyim bütün dəstlərimizin ölçüləri hər biri 42-dən 50-yə qədərdir. Və növbəti dəstimizə keçid almaq istəyirəm. Baxın, bu formada sport bir dəstdir. Həmçinin üçlü dəstdir, xanımlar. Baxın, iç hissəsini sizlərə belə göstərim. Belə bir yarım qol modeldə olan köynəyi var iç hissəsində. Üst hissəsi isə, baxın, düymələrlə, muncuqlarla dizayn edilib. Çox gözəl bir modeldir. Boyun hissəsi isə trikotajdır. Üst hissəsi isə ipək atlasdır. Baxın, zamokunun qızılı detalları çox gözəl işlənib və ətəyini sizlərə təqdim etmək istəyirəm, xanımlar. Baza bir ətəkdir, ayrı-ayrı da dəstləşdirib geyinə bilərsiniz. Pambıq toxumadır belə, çox gözəl, yumşaq bir materialı var. Və keçid alım leoparın daha bir fərqli tonuna, xanımlar. Çox gözəl bir tondadır, baxın, bu formada üçlü dəstimiz. Qeyd edeyim ki, xanımlar, pencəyi bu formadadır və istədiyiniz kimi dəstləşdirib başqa şalvarlarla da, yubqalarla da giyinə bilərsiniz. İç hissəsini göstərim sizə, baxın, iç hissəsi bu formada şifondur, çox fərqli bir modeldir. Və ətəyini sizlərə təqdim edim, xanımlar, belə ipək ətəkdir, balıq modeldir. Baxın, xanımlar, ətəyinin bu hissəsini çox gözəl dantel işləməsi də var. Və keçid almaq istəyirəm növbəti üçlü dəstimizə. Baxın, xanımlar, bu formada çox gözəl bir modeldir. İç hissəsini sizlərə təqdim etmək istəyirəm. Xanımlar, ipək atlasdandır. Həmçinin iç hissəsinin, baxın, belə bir dantel işləməsi də var. İpli bir modeldir. Üst hissəsində isə, baxın, varatniklərinin bu hissələrindən leopard kantlar gedir. Baxın, sinə hissəsində belə bir muncuqlarla işlənmiş gül detalları da var. Düyməli bir modeldir. Çox gözəldir. Ətəyini sizlərə təqdim edim. İpək atlasdır. Balıq bir modeldir, xanımlar. Çox gözəl. Həm də kokzenli libaslarımız, kokzenli dəstlərimizdir bunlar. İstədiyiniz kimi həm məclislərə, ad günlərinə, nişanlara, xeyir işlərinizin hər birinə tam rahatlıqla geyinə bilərsiniz. Və keçid almaq istəyirəm öz üzərimdə olan belə bir tapda olan dəstimizə, xanımlar. Mağazamızda qara və xaki rəngləri var. Çox gözəl bir material var. Baxın, belə bir cib detayı var. Düymələdir. Bel hissəsi isə rezin bir modeldir, xanımlar. Qolu isə bu formada manjetlidir. İstədiyiniz formada tənzimləyə bilərsiniz. Həmçinin qeyd edeyim ki, baratnikli bir modeldir. Çox gözəldir. Əziz podium xanımları, hər birinizin yolunu podium butikdə gözləyirik.